Bakı şəhər baş polis idarəsinin əməkdaşları tərəfindən paytaxt ərazisində avtobuslarda, ticarət məkanlarında cibgirliklə məşğul olan şəxslərə qarşı xüsusi əməliyyat həyata keçirilib. Əməliyyat zamanı əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş Sumqayıt şəhər sakinləri Dilşad Ağaməmmədova və bacısı Fəridə saxlanılıblar. Onların ətraflarında həyata keçirilən tədbirlərlə bu şəxslərin ayırar vaxtlarda paytaxt ərazisində fəaliyyət göstərən müxtəlif məşhurud xətləri ilə hərəkət edən avtobuslarda, həmçinin ticarət obyektlərində ona yaxın şəxsin cibindən pul, mobil telefonlar və digər qiymətli əşyalar oğurladıqları məlum olub. Qeyd edək ki, hər iki bacı ifadələrində cibgəllik edəndə zaman kameralardan yaymaq üçün baş örtüyünə istifadə etdiklərini bildiriblər. Onların törətdikləri hadisələrin bir neçəsi həmçinin cibgəllik edəndən sonra həmin məkanlardan yayınmaları müşahidə kameraları vasitəsilə də lentə alınıb. Dilşad Ağaməmmədova və Fəridə Ağaməmmədova Cibgirlik yolu ilə əldə etdikləri pul kisələrindəki maddi vəsaitləri götürəndən sonra həmin əşyaları və içində olan sənədləri tutladıqlarını, mobil telefonları isə paytaxtda müxtəlif nöqtələrdə yerləşən mağazalarda sattıqlarını qeyd ediblər. Baş İdarə Əməkdaşları tərəfindən həyata keçirilən digər əməliyyat zamanı avtobuslarda cibgirliliklə məşğul olan daha bir nəfər saxlanılıb. Əməliyyat nəticəsində əvvəllər dəfələrlə məhkum olunmuş Sumqayıt şəhər sakini Yaşar Məmmədli tutulub. Əldə edilən kamera görüntülərindən və bu şəxsin ətrafında aparılan əməliyyat tədbirləri zamanı müəyyən edilib ki, o hər gün Bakıdan Başqaya gələrək paytaxt ərazisində avtobuslarda cibgirlikliklər edib. Qeyd edək ki, saxlanılan zaman Yaşar Məmmədlinin üzərindən heroin və cibgirliklik edən zaman əldə etdiyi bank kartları ilə bəziləri aşkar olunaraq götürülüb. Faktlarla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayətçilər başlanılıb, onların ətraflarında istintaq əməliyyat tədbirləri davam etdirilir.